Allez, viens, on va te choisir un beau jouet, le plus beau du magasin. Je veux ça. Yayda xaricdə istirahət eləyəndə kazinoda 100 min dollar ucuzdur. Həm mənim də başıma gəlib, 200 bində mən ucuzdur. Heç beziyə alma. Pullarınızı boş yerə xərcləməyin. Mən 300 min verib yaxşı bir cins at aldım. Axı biz Koroğlular nəsliyik. Sən neynirsən? Doğrudan, adam da dilənçiyə 100 dollar verir. O dilənçi deyil, ziyalıdır. Bir vaxtlar mənə ağıl öyrədirdi, müəllimlik eləyirdi. Deyirdi, bala, yaxşı oxu, böyüyəndə ziyalı ol. Yaxşı ki, bunun dediyinə qulaq asmamışım. Yoxsa təsəvvür edirsiniz, aşağıdan təsəvvür eləməyə də qorxur. Mən yaxşı oxuyub ziyalı olsaydım, bu, bazar iqtisadiyyatı dövründə acından ölərdim ki.